Rodriguez Sumqayıtın qapısına yol tapmışdı. Və qarşılaşmanın 87-ci dəqiqəsində Cavid Hüseynov Robin Engalandaya yerini buraxır. Bütün əvəzləmələr reallaşdı maçımızda. İndi isə Kiqruçya və qol qeydə alınır. Qol qeydə alınır. Yanxəd Hakimin də mərkəzə qaçdığını görür. Şafiq Kiqruçya kapitan sarğısı düşərli oldu bu futbolçuya. O meydanı tərk elədi. Engalandaya meydana daxil oldu və Cavid Hüseynov kapitan sarğısını Kiqruçya verir və daha sonra Şafiq Kiqruçyanın vurduğu qol Engalandenin ötürməsi. Əllə toxunuş var idi mi Şafiq Kiqruçyanın topu qəbulunda? Bunu etiraz edir Sumqayıt futbolçuları.